deyirlər ki, hər ay 1060-dan çox din xadimi dövlət tərəfindən maddi yardım olunur. Halaldır, mən ölüm. İşgüzar adamdılar olar. Öz peşələrini də digər peşə sahələrinə uyğunlaşdıra bilirlər. Bankir dostlardan biri danışır ki, hansısa bankin adlı kadri filiallardan birinə Neştatlı molla getirilmiş un da işi kredit üçün müraciət əliyənlərlə söhbət edib. Bunlara rəy verməyimiş. Hindi də deyirlər ki, işsizin dostu proqramı yaradılır. 30 min adama iş tapacaqlar. Proqramın adlı kadrını tanıyan varsa, ona düşün ki, uğurlu nəticə istəyirlərsə, işsizləri molla işinə də cəlb eləyə bilərlər. Həmişə çörək var o işdə. Özü də rəqəm 30 mindən 3-4 dəfə çox olar. Belə də ki, mən bu həyatda molladan etibarlı dost tanımıram. İstəsən də, istəməsən də, axır məqamda yanında gənə oturur. Siz tanıyırsınız?